revanşı. Və qeyd edək ki, bu çıxışdan sonra artıq gimnastımız Zöhrə Ağamirova. Bu isə Sloveniya təmsilçisi Aleksandra Podgorsek. Yerlisi Zdravko Çoriçin ifa etdiyi Simu Kurvi adlı kompozisiyanın müşahidə ilə çıxış etdi. Sloveniya təmsilçisi texniki və mürəkkəbli tərəflərini artıq hakimlər müəyyənləşdirəcəklər bu idmançı necə çıxış etməsini. Səbirsizliklə Zöhrə Ağamirovanı gözləyirik. Kiçik bir musiqi nömrəsi rəqqasların ifasında səslənəcək, daha sonra isə çıxışlar davam etdiriləcək.